Axşamınız xeyir olsun, hörmətli tamaşaçılar. Qəbilə TV-nin efirində söz bizdə gündəlik informasiya proqramı ilə sizlərin qarşısındayıq. Sizinlə studiyada Aydan Həmidqızıdır. Günün əsas xəbər başlıqlarına birlikdə nəzər salaq. Zəngilan və Kəlbəcərdəki qızıl mədənlərində qazıntılarla bağlı müqavilələr imzalanıb. Bütün Azərbaycanı qürurlandıran Topçu Vüsalın fotosu dəşliklərə salınacaq mı? Cıdır düzündən Topxana meşəsinə açılan mühtəşəm mənzərənin ən yeni görüntüləri. İndi isə daha Zəngilandakı Vejnəli və Kəlbəcərdəki Zod qızıl mədənlərində qazıntı işlərinin aparılması ilə bağlı müvafiq müqavilələrimiz mövcuddur. Bu sözləri Azərbaycan Dövlət İqtisad Universitetinin təşkilatçılığı ilə keçirilən müharibədən sonra Qarabağın İqtisadiyyatı adlı müzakirələr çərçivəsində Millət Vəkili Tahir Mirkişli deyib. Millət Vəkili Tahir Mirkişli bildirib ki, artıq yeraltı qazıntıların faydalı filiz və ya qara metallurgiyanın istifadəsi ilə bağlı müqavilələrimiz var. Onun sözlərinə görə, müqavilə xarici bir şirkətlə təsis edilmiş, konsorsium tərəfindən qeyd olunan ərazilərdə qazıntı işlərinin aparılması nəzərdə tutur stat. Bu ərazilər minalardan tamamilə təmizləndikdən sonra dərhal qazıntı işlərinə başlamağa hazırdılar. Statın sonu. Düşmənə atəş açdıqdan sonra mərdanə duruşu ilə hər kəsin rəğbətini qazanan Vüsal Şəhkərimov Azərbaycan döyüşçülərinin əsir gücünü nümayiş etdirdi. Sosial şəbəkələrdə yazılır ki, Azərbaycanı qürurlandıran topçu Vüsalın fotosu məktəb dəşliklərinin üz qabığına vurulacaq. Bu məsələyə Təhsil Nazirliyinin İctimaiyyətlə Əlaqələr Sektorunun müdürü Cəsarət Valihov aydınlıq gətirib. Təhsil Nazirliyinin İctimaiyyətlə Əlaqələr Sektorunun müdiri Cəsarət Valihovun sözlərinə görə, Vətən müharibəsində iştirak edən və qəhrəmanlıq göstərən igidlərimizin dərsliklərə salınması ilə bağlı məsələ gündəmdədir. Qurumun rəsmisi deyir ki, istər topçu Vüsal olsun, istərsə də digər qəhrəmanlarımız. Onlarla bağlı dastanlar, hekayələr və tarixi bilgilər məktəb dərsliklərində yer alacaq. Lakin hansı igidlərimizin fotosunun hansı dərsliklərdə ön hissədə çap olunacağı dəqiq informasiya deyil. Bu məsələ aparılacaq müzakirələrdən sonra məlum olacaq. Stat. Burada söhbət hansısa dərsliyin üzərindən getmir. Qəhrəmanlarımız haqqında hekayələrin yazılması, onlarla bağlı ayrı-ayrı təqdimatların edilməsi, tarixi faktların tam dəqiqləşdirilərək dərsliyin məzmununa gəlməsi. Bunlar gündəlikdə mövcuddur. Statın sonu, deyə Cəsarət Valihov bildirib. İşğaldan azad edilmiş Şuşanın və Cıdır düzünün yeni görüntüləri yayılıb, sözü gedən video sosial şəbəkələrdə paylaşılıb. Görüntülərdə məşhur Cıdır düzündən Topxana meşəsinə açılan gözəl mənzərə əks olunub. Videonu çəkən şəxs isə fonda ölkə başçısı Prezident İlham Əliyevin artıq şüara çevrilmiş "Bəs nə oldu Paşinyan, vermirdin Şuşana, gəldik götürdük" fikrini səsləndirib. Sözü gedən görüntüləri təqdim edirik. Wow. Burası Cıdır düzüdür. Paşinyan yağlı getdiyi yer. Nə oldu Paşinyan? Bəs vermirdin? Kimdi səndən istəyən? Gəldik, götürdük, aldı. Eşq olsun Azərbaycan. Qəbilə TV-yə baxırsınız. Gedəndə bizə dedi ki, mən şəhid olsam ağlamayın, şəhid olmasam Şuşada ilk azanı özüm verəcəm. Allah arzusuna çatmağı ona qismət etdi və sözünün üstündə durdu. Bu sözləri Şuşa məscidində ilk azan səsləndirən əskərimiz Qurbanəli Əliyevin anası Cavahir Qurbanova deyib. Əskərimiz Qurbanəli Əliyevin anası Cavahir Qurbanovanın sözlərinə görə, əskərimiz Təbriz Universitetinin İlahiyyat Fakültəsində oxuyur. Stat. Pandemiyaya görə dərslərə gedə bilmirdi, sonra səfərbərlik elan olundu. Könüllü olaraq qeydiyyatdan keçdi və çağırış gəldi. Çox böyük həvəslə cəbhə bölgəsinə getdi. Qurbanəli döyüşə gedəndə üzərində bayraq var idi. O mənə demişdi ki, ana, sənin verdiyin bayrağı azad olunmuş torpaqlarda, Şuşada, Kəlbəcərdə ucaldacağam. Azad olunmuş torpaqların hər birində namaz qılıb azan oxuyacağam. Şuşada ilk namazı qıldırmaq oğluma qismət oldu. Bu qürur hissini sözlə ifadə eləmək mümkün deyil. Statın sonu. Söz bizdə gündəlik informasiya proqramına baxırsınız.
Azərbaycan əskərləri azlıq mağarasından görüntülər çəkiblər. Həmin görüntülər sosial şəbəkələrdə yayımlanıb. Mağaradan çəkiliş aparan əskərlərimiz bildiriblər ki, bayrağımız asılıb və əraziyə tam nəzarət edilir. Ermənilər azlıq mağarasının içərisində qanunsuz təmir işləri aparıb. Xatırladaq ki, noyabrın 9-da Prezident İlham Əliyev Azərbaycan ordusunu Xocavənd rayonunun azlıq kəndini işğaldan azad etdiyini açıqlayıb. Mağaranın isə demək olar ki, çox böyüdür, səhər çox qaranlıqdır. Qısa videolar çəkilirdik, yaxşı görürsünüz. Səhər dərinlikdə həqiqətən də çox qaranlıqdır. Abdəli işlərini deyəsən təmir apardılar. Bu meşə oldu, salaman, yontada olan yerlər hamdı, olan gördük işlərdir. Müstəqil internet, televiziya və radio şirkəti olaraq Qarabağ döyüşlərində iştirak etmiş Qəbələ igidlərinin tanıtımına start vermişik. Kanal olaraq üzərimizə düşən belə bir şərəfli və məsuliyyətli işdən qürur duyuruq. Sizlər də igid döyüşçülərimizi, qazilərimizi və şəhidlərimizi tanımaq üçün bizi sosial şəbəkələrdən izləyə bilərsiniz. İgidlərimiz qürur mənbəyimizdir. Qarabağ Azərbaycandır. Ekologiya və Təbii Sərvətlər Nazirliyindən verilən məlumata görə sabah Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı gündüz saatlarından başlayaraq yağış yağacağı gözlənilir. Bölgəmizdə olan hava şəraitinə gəldikdə isə sabah Qəbələ ərazisində gündüz saatlarında hava yağmurlu olacaq, axşam saatlarına doğru sulu qar, qar yağacağı gözlənilir. Siz də gördüyünüz, bildiyiniz xəbərləri bizimlə bölüşmək istəyirsinizsə, ekranda gördüyünüz nömrə ilə əlaqə saxlayın. Sonda isə geyimimə görə Papatya Qadın Geyimləri mağazasına təşəkkürümü bildirirəm. Sizinlə studiyada mən idim. Aydan Həmidqızı. Sağlıqla qalın. We'll be right back.